Güllü xanım, bəlkə səndən başlayaq. Eşitdim sən bizim Aşıq Pəri Məclisinin üzvləri ilə görüşmüsən xarici ölkədə. Bəli, Pərvanə xanım. Boya başa çatdığım Borçalı mahalında oldum yay istirahət günlərində. Bir yerdə olmuşam. Ad, bəli, bəli, bir yerdə oldum. Ata-baba ocağım Qazax rayonunun İncə dərəsinin Kəmərli kəndində olmuşam. Ancaq ən yadımda qalan Aşıq Pəri incilərinin üzvü Sədaqət Dilqəm qızı ilə görüşüm olubdu. Belqrad şəhərində sizi çox sevdiyini bildirdi, verilişimizi izlədiyini bildirdi. Əslən baş keçidin Səfərli kəndindəndir. Ellər obalar üçün darıxdığını dedi. Mən orada sazımızı gördüm, Azərbaycanımızın ruhunu yaşatdıqlarını gördüm. Biz axı bir verilişimizin birini Sədaqət Dilqəm qızına həsr eləmişdik. Bəli, bəli, bəli. Onun poeziyası bizə tanışdı. Aşıq Pəri inciləri onun hər zaman şeirlərini oxuyur, aşıqlarımız sazda onun sözlərini ifa edirlər, çox sağ olsunlar. Buradan Sədaqət Dilqam qızını Pərvanə xanım salamlayaq. Hər sizə səmimi salamlayır. Salamlarını çatdırdı. Onun ailə üzvlərinə, həyat yoldaşı Kamil bəyə, gül balası Ramil balamıza, atası Dilqəm əmiyə, anası Həqiqət xanıma sonsuz minnətdarlığımı bildirirəm və Sədaqət xanımı salamlayıram. Önündə baharın güllü yazım var. Nə qədər murazım, gözəl arzum var. Dünyaya bir dünya şirin sözüm var. Şirin şirin dillər arzular səni. Diləklərin murazına yetişər. Qüssə, kədər ürəklərdən gen düşər. Arzularım dərya keçər, dağ aşar. İzin qalan yollar arzular səni. Qürbətdə döyəndə boran qar səni, yəqin ki göynədir intizar səni, baş keçid qoynunda yerin görünür, ay sədaqət, sədaqətli ellər arzular səni, sədaqətli ellər arzular səni.